İlahi, mühtaciz özünə bizi. Göy üzün bürüyüb yenə də duman, yox olub qəlblərdə görünmür iman, daha bir kimsəyə qalmayıb cuman. Bu zaman öyrətdi dözümə bizi, İlahi, ilahi mühtaciz özünə bizi. Hamı gileylidir biri-birindən, satqınlıq eyliyir duran yerindən. Durub düşünəndə biraz dərindən, büküblər yalanlar bezinə bizi, İlahi. İlahi mühtac et özünə bizi. Şeytanlıq edənlər danışır haqdan, şər böhtan atılır düzən nahaqdan. Dinimiz laxlanıb, çıxıbdı oxdan. Yandırır namərdlər közünə bizi. İlahi mühtac et özünə bizi. Hacı, keçənlərə əl elə geçsin. Qədir bilməyəni vers elə geçsin. Boşa ver bir ildə qoy belə geçsin. Yönəlt gerçəkliyə düzünə bizi. İlahi, ilahi mühtac et özünə bizi. Özünə bizi.